Ölkə üzrə fəaliyyət göstərən bütün təhsil müəssisələrində fevralın 1-dən Nazirlər Kabinetinin qərarına əsasən məktəbə qədər hazırlıq və ibtidai sinif şagirdləri həftədə 2-3 dəfə olmaqla, 15-dən isə 5-9-cu sinif şagirdləri üçün keçirilən əyani dərslər uğurla davam edir. Sumqayıt şəhərində fəaliyyət göstərən 7 nömrəli tam orta məktəbdə təlimata uyğun olaraq xüsusi tibbi profilaktik tədbirlər görülüb, tədris ocağında dərslər, davamiyyət cədvəlləri xüsusi qaydalara uyğun tənzimlənib. Hansı problemlə üzrəyik, hansı problemi yaşayırıq? Nazlı buyur. Biz hal-hazırda koronavirus pandemiyası ilə üzrəyik. Bəs bu xəstəlikdən biz özümüzü qorumaq üçün nə etməliyik? Tez-tez əllərimizi sabunlamalıyıq. Məsafə saxlamalıyıq. Əllərimizi tez-tez süpürtməliyik. Məktəbimizdə karantin qaydalarına tam əməl olunur. Qapıdan gələn hər bir şagird, hər bir müəllim hərarət ölçülür, əlləri dezinfeksiya olunur və köməkçilər vasitəsilə siniflərə uşaqlar daxil olurlar. Siniflərdə normativlərə uyğun olaraq partalar yerləşdirilmişdir və şagirdlər ziqzaq oturmuşlar. Qarşıdan bizim Novruz bayramımız gəlir. Bu Novruz bayramı münasibəti ilə hamını təbrik edirəm. Can sağlığı, uzun ömür arzulayıram. Müəllimlər üz sipəri tibbi maskalarla təmin edilib. Həm şagirdlər, həm də müəllimlərin hərarətləri ölçülməklə, əlləri dezinfeksiya olunmaqla təhsil müəssisəsinə daxil ola bilirlər. Uşaqlar, biz pandemiya dövründə hansı qaydalara əməl etməliyik? Daim əllərimizi spirtləməli, əl gigiyenasına riayət etməli, əllərimizi mümkün olduqca təmizlədiyi məhlulla yumalıyıq və bununla da ümid edirik ki, koronavirusa yoxmalan sayında ciddi dəyişikliklər olar və biz koronavirus yoxmamışdan əvvəlki qaydada rahat bir şəkildə məktəb dərslərimizə davam edək. Avtobusa minərkən ara məsafə saxlamalıyıq. Təbii ki, yanımızda spirt, maska və əl dəsmalı olması çox vacibdir. Sürərkən ağzımızı əsasən dirsəklə tutmalıyıq, ara məsafəsi saxlamalıyıq. Avtobusa minərkən və düşərkən əllərimizi spirtlə təmizləməliyik ki, əlimizdə viruslar evə evimizə, ailəmizə yoluxmasın, həmçinin digər təməsdə olduğumuz insanlara. Şəmistan Fikrətli, İlbrus İsmailov, Dünya TV.